Damla Neşriyatı, 3. Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 43, sual 10. Bu sualımız şifrələr bölməsinə aiddir. Bizə hərflər və ədədlər olan sütun təqdim olunmuşdur. Bizim edəcəyimiz iş ondan ibarətdir ki, hansı hərfin qarşılığının hansı ədəd olduğunu müəyyən edib, bizdən soruşulan 3 hərfin qarşılığını ədədlərlə tapmaqdır. Birinci sütunumuzda 4 ədəd müxtəlif hərf verildiyi üçün biz hansı hərfin, hansı ədədin qarşılığı olduğunu tapmaqda çətinlik çəkə bilərik. Görürük ki, ikinci sütunumuzda 2 ədəd S, 2 ədəd I hərfi verilmişdir. Və buna qarşılıq olaraq ədədlər olan sütunda da 2 ədəd 3, 2 ədəd 5 rəqəmi verilmişdir. Biz hansı ədədin, hansı hərfin qarşılığı olduğunu tapmaq üçün 3-cü sütuna müraciət etməliyik. Burada 2 ədəd S hərfi var və görürük ki, 2 ədəd 5 rəqəmi var. Yəni, S-in qarşılığı 5-dir. Deməli, I-nin da qarşılığı 3 ədədi olacaqdır. Yəni, I-nin da qarşılığı 3-dür. Qeyd edirik 3, 5. İndi O-nun qarşılığını tapaq. Görürük ki, O hərfi yalnız 3-cü sütunda var və başqa heç bir sütunda biz bu hərfə rast gəlmirik. 7 ədədi 3-cü sütunda var və nə 1, nə də 2-ci sütunda bu ədədə rast gəlmirik. Deməli, O hərfinin qarşılığı 7-dir. Yəni, bizə verilən 3 hərfin qarşılığı, qeyd edirik, 357 ədədidir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.